Salam əziz izləyicilər, bu gün sizlərə Fabelikdə Start proqramı addım hədiyələri haqqında danışacağım. Öncədən onu qeyd edim ki, Fabelikdə 9 addım hədiyəsi var. Birinci addımın hədiyəsi kataloqun şərtlərinə görə dəyişir. Bunun haqqında ətraflı məlumatı siz nastavniklərinizdən öyrənə bilərsiniz. Birinci addımın hədiyəsinin şərtlərini yerinə yetirdikdən sonra, növbəti kataloqda biz birinci addımın hədiyəsini ilk sifarişimizdə cəmi 3 qəpiyə götürmək şansı qazanırıq. Növbəti addımları, addım hədiyələrini, əgər biz kataloq qiyməti ilə kataloq devrində 54 manat 99 qəpiyli sifariş yerləşdirsək, onda növbəti kataloqda addım hədiyəmizi götürürük 8 manat 99 qəpiyə. Əgər bir kataloq devrində biz 99 manat 99 qəpiyli sifariş yerləşdirsək, addım hədiyəsini götürürük 2 manat 99 qəpiyə. İkinci addım hədiyəsi aromaniya ətirləridir. Biz 3 ədəd aromaniya ətirini öz zövqümüzə görə, istəyimizə görə seçib, ikinci addımın hədiyəsi kimi götürə bilərik. Üçüncü addımın hədiyəsi Don Fabelik məhsullarındandır. Universal yucu toz və 11050 kodu olan ləkə çıxarıcı ekstra oksi. Dördüncü addımın hədiyəsi Oksilogi seriyasından istədiyimiz dəsti götürə bilərik. Bizə 4 dəst seçimi təklif olunur ki, istəsək quru dəri üçün, yağlı dəri üçün və qarışıq dəri üçün hansı dəsti istəsək seçib özümüz üçün addım hədiyəsi kimi əldə edə bilərik. 5-ci addımın hədiyəsi, baxın bu 4 ədəd kosmetik vasitələrdən ibarətdir, dekorativ kosmetikalardan. Kipri tuju, tonal krem, göz üçün karandaş və pomada. 6-cı addımın hədiyəsi Don Fabelik məhsullarıdır. 11158 metal təmizləyici, 11222 220 hamam üçün yuyucu vasitə, 11292 tualet üçün yuyucu vasitə, 11048 şüşə üçün baxın bu vasitə və 11119 mətbəx təmizləyici. 7-ci addımın hədiyəsi ABC peelingdir. ABC peeling kataloqun demək olar ki, bahalı məhsullarından biridir. Və bu peelingi biz, dediyim kimi, əgər biz kataloq qiyməti ilə kataloq devrində 99 manat 99 qəpikdən aşağı sifariş yerləşdirməsək, ondan yuxarı sifariş yerləşdirsək, onda addım hədiyəsini götürəcək cəmi 2 manat 99 qəpiyə. Yox, əgər kataloq qiyməti ilə kataloq devrində 54 manat 99 qəpili sifariş yerləşdirsək, onda addım hədiyəsi bizə gələcək 8 manat 99 qəpiyə. 8-ci addımın hədiyəsi, baxın, bu dekorativ məhsullardır. Double tonalını, gold seriyasından kiprik tuju, pomada və lak. 9-cu addımın hədiyəsi, baxın, parfum və bədən üçün gellərdir. Sizə başqa ətirlər də seçimi verilə bilər. Yəni, siz seçiminizi edə bilərsiniz. Dediyim kimi, əvvəlcə də qeyd etdiyim kimi, əgər siz kataloq qiyməti ilə 54 manat 99 qəpiklik bundan öncəki kataloqda sifariş yerləşdirmişsinizsə, onda 9-cu addımın da hədiyəsini götürəcəksiniz 8 manat 99 qəpiyə. Yox, əgər 99 manat 99 qəpikdən yuxarı sifariş yerləşdirmişsinizsə kataloq qiyməti ilə, onda baxın bu bahalı bir dəsti götürəcəksiniz cəmi 2 manat 99 qəpiyə. Dəyərli izləyicim, Fabelik proqramına start verən məsləhətçim. Əgər siz Fabelikdə
Sizin üçün 9 addım hədiyyəsi. Çoxları sual verir ki, bizim üçün 9 addım hədiyyəsi qutardıqdan sonra bizə nə olacaq? Siz bonus hədiyyələrini işləyə biləcəksiniz və şirkət bizə 9 addım hədiyyəsinin imkanını ona görə verir ki, biz 9 kataloq ərzində öz biznesimizi quraq. Hər bir məsləhətçiyə öz şəxsi biznesini qurmaq üçün uğurlar arzu edirəm.